Tovuzda isə yataqxana binasının sakinləri həm qorxudan üşüyür, həm də soyuqdan. 3 blokdan ibarət 3 mərtəbəli bina qəzalı vəziyyətdədir, həmçinin qazlaşdırılmayıb. Tovuz avtomobil məktəbinin balansında olan yataqxananın sakinləri deyir ki, hər an qorxu içindədirlər ki, bina dağılacaq. Mənzillərdə soyuqdan isə oturmaq mümkün deyil. Aidiyyatı qurumlar nə deyir? Sakinlərin bu problemi həllini tapacaq mı? Tapacaqsa nə vaxt bunu etməyi düşünürlər? Əməkdaşlarımız bu suallara cavab axtarıb. Qaz yoxdu. Demək olar ki, qırşa da yoxdur. Yağış yağanda içəri tökülür su. Soyuqda biz tok peçi yandırırıq. Bir də görürsən, işıq keçdi, bizim körpə uşaqlarımız soyuqdan donurlar. Tovuzun Mami Zeynalov adına 79 nömrəli küçəsində yerləşən yataqxana binasında yaşamaq əslində mümkün deyil. Amma məcburiyyətdən yaşayırlar. Binada 45 mənzil olsa da 30-unda yaşayış var. Gördüyünüz o şam ağaçlarla biz qoza yığmaqdan daha önce beynimiz qırılıb. Nə qədər? Səbəb nədir? Səbəb odur ki, qaz vermirlər. İcra hakimiyyətinə gedirik, deyirlər ki, oğlum, sizə qaz palozunu döyüb, bir yalnız avaryonudur. Avaryonu binasa yaxşı, bir 30 ailə yaşayır burada. 30 ailə yaşayırsa, bu avaryon binada sabah bura çöksə, 30 ailə nə olacaq bunun axırı? Şığa mənim 1300 manat borcum var, qardaş. Günə 5 manat mən şığam qazanım yoxsa şığama sürəm bunu. Nə odun ala bilmirəm, nə çırpı yığmaqdan ərim yerdə qalıb. Körpə uşaq da var evdə. O uşağı da tezdən məktəbə yola salmaq üçün gərək saat 5-də qalxan mən rahatlayam. Ocağı qalayam ki, mən uşağı bir səkən su qaynadam, onları çay verim, yola salam. Yolda küçədə əlimizə taxta çırp-çırpı keçir, cəmatın içində onu qoltuğumuza vurub gətiririk. Rayon ortasında yaşayırıq, bizim hələ qazımız yoxdur. Yəni, heç bir şəraiti yoxdur. Döymədiyimiz qapı qalmayıb, getmədiyimiz yer qalmayıb. Azəri Qaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev bildirdi ki, məsələdən xəbərdardılar. Məsələ araşdırılıb və qərar qəbul olunub. Yataqxana tipli binaların qazlaşdırılması mümkün deyil. Çünki orada qazlaşma üçün standartlar, parametrlər uyğun gəlmir. Fövqəladə Hallar Nazirliyi, eyni zamanda digər aidiyyatı strukturlar da bu tip binaların qazlaşdırılmasını heç vaxt uyğun görmürlər və haqlı olaraq uyğun görmürlər. Çünki burada vətəndaş faktoru daha önəmlidir. Tovuz rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin əməkdaşı Mübariz Məmmədov isə bildirdi ki, binaya baxış keçirilib və müəyyən edilib ki, bina yaşayış üçün uyğun deyil. Rayonda az təminatlı ailələr üçün nəzərdə tutulmuş sosial binaların tikintisi ilə əlaqədar Nazirlər Kabinetinə müraciət olunub. Müvafiq qərar verilərsə, çox mənzilli binalar tikiləcək və həmin binanın sakinləri də yeni evlərlə təmin ediləcək. Səadət Əzqızı, Anar Sərvaz, Sərdar Əliskəndərli, ATV Xəbər, Tovuz.